Selam. Selam başım. Selam. Ne pişirsen? Kete pişireceğim kadın hanım. Hayır ustam. Kete pişireceğim. Bütün bak bize izleyen oğullarımı, kızlarımı da hamısın salamımı çatdırıram. Her birine nene salamı deyirəm. Hamısını da kete yemeye davet edirəm. İnşallah. Gelsinler neneler onlara kete pişirsin. Təpitməklə fəngəl pişirsin. İnşallah. Də bu köhnə yeməkləri. Mənim yaşıma uyğun yeməklərdən pişirim. Nənələrə pişirsin, onlara qulluq eləsin. Hər birini çoxdandır salamlamıram. Nənələrə hər birindən öz salamın göndərir. Allah canlarını sağ eləsin. Gözə görünməz Allah. Həmişə öz millətinin içinə, öz nətər deyimi, öz yerinə, yurduna xoş xəbərlərə, toylara gəlsinlər. Gəlsinlər nənələri kətə pişirsin, aş dəmləsin, milli yeməklərdən nənələri pişirsin, balalarda yesin. Hər bir oğluma, qızıma salamımı göndərirəm. Hər birinin Allah canını sağ eləsin. Gözə görünməz Allah yaman gün göstərməsin. Ay, Ruslan balam. Onlar hamısı mənim balalarımdır. Allah canlarını sağ eləsin, gözə görünməz Allah. Heç neyim necəyim eləməsinlər Allahım. Həmişə Allah balalarıma nə gün arzuluyuramsa, hər bir bizi nənələrinə baxan, nənələrini izləyənlərə nənələri öz balalarını arzuladığım onlara da arzuluyuram. Allah canlarını sağ eləsin. Salam göndərirəm hər birinə, hər bir bölgədən olan balalarıma, hər bir o qürbətdə yaşayanların hamısına nənə salamı göndərirəm. Hamısının Allah canını sağ eləsin. Olsun. Gelsinler nenelerini konağı olsunlar. Kaç edilmezdir. Bu like atın daha çok insanlar önüne çıksın inşallah. Neneler bugün çete pişirir. Nenelerine göre like atsın. Güllü nenelerine çoktan da görüşmürler. Güllü neneler de onlardan çoktan görüşmüş. Her hazırda bugünkü hesap güllü nenelerin hesabına. O bugünkü like'lar. Hamısı güllü nenelerin hesabına i̇nşallah. Var. Allah'ın kömeliyle. Allah canlarını sağ eylesin. Allah həmişə civlərin dolu eləsin, qazaçların artıq eləsin. Bu boyda əziyyətlər çəkilir. Hər birinin evləri, könülləri açırlar. Ürəkləri şad eləyirlər. Kasıbları güldürürlər. Allah hər birinə bol bol gülünc, gülüş, xoş gün arzuluyuram. Qadasın alım hamısını. Balalarım da onlar mənim. Hamısı. O gün olsun ki gəlsinlər. Nənələri onlara bir qulluq eləsin. İnşallah. Ay Ruslan, gələrlər inşallah. Gələrlər. Öz kəndimdə yaşayan Azərbaycanlılar da salamlayıram. Tərtərləri də salamlayıram. Bütün bölgələrdən olan oğullarımı, qızlarımı hamısını salamlayıram. Sağ olun. Hər birinə Allah canlarını sağ eləsin. Bizi izləyənləri, bizə baxanları hamısının Allah canını sağ eləsin. Balaların üstdən, əzizlərin üstdən əsik olmasınlar. Ay, Ruslan balam, siz də içində, hamınız da içində, boş müdür? Mənim ağırlı balalarım, Allah canımızı sağ eləsin. Və həm də kətə pişirməyin qaydaları. Kətə pişirməyin də qayda qanunları var da mı, nənim? Ha. Biz İndi kətə var, görürsən, o qutab qarınla dolur, ətlə dolur. İndi biz göylə olan kətədən pişirik, dədə baba adəti ilə pişənlərdən ayrılsın. Göy yığıb güllü nənəsi, nənələri. Amma kəş onlar da ye, kəşək yağlayıb istisdik. Yeyilən kətələrdəndir bu. Ha. Bu nədir belə? Bu da ayır Osman. Sacdır. O dörd ayaqdır. Nənəm qurban. Toqla işləyən sacdır. Yəni. Toqla işləyən sacdır. Soyuq olduğuna görə ocaq qalıyıb eləməmişəm. İndi toqla olanla pişirirəm qadın mənim. O da dörd ayaqdır. Oxlu idi. Hə. Bilmirsənsə bax öyrən. Bu da soğandır, nardır, turşudur indi. Göyünü də doğrayıb yığmışam ora. İndi bunları qatıb onun içinə kətə eləyəcəyik, geçək, turşulu, murşulu.
Ruslan kişi. Təptim eləyəcəm xəngəl pişirməyə. Nənəm qurban. Nənəm qocadır da o köhnə adətlərini. Köhnə adətləri yaşadsan da? Köhnə adətləri yaşadım da nə qədər ömür varsa yaşadım. Yeni nəsələr öyrətməli. Nənənin də oxumayıb eləməyib. Əlindən gələn bu sənətdir. Və gördüyünüz kimi əzizləri, bu da kətəmizə gedən göydür. İndi Ruslan, nənəm indi qadın hanım kündələməyə başlayır. Kündələyəcək, sonra da kətəni pişirəcək. Nə qadın? Sənin belə işlər də var, ay Ruslan kişi. Bir bu onu. Kətəni göyünü turşusun, duzun vurdum, nənəm qurban. İndi də kətəmizi yayaq. Qoy o tərəfə. Yuxamızı yayaq, indi nənəm qurban. Kətəmizi pişirək. Thank you.
tadı tadı. Sadece getir. Bizim çetemiz benim. Anne desin yavaş yavaş pişir. Ne kadınlar? Pişireyim de hayır. Duruşan. Pişireyim kuş. Çete yiyin kadın alım. Ama bu çete öyle bir şeydi ki hayır. Zavruslan. Bu çeteni ham istiyor ki ne olursa olsun. Çete pişende çete yesin. Şimdi nenelerin balaları da değecek ki haline. Nenemin yanında olaydım ben de bir. O çeteden nenem yağlıydı, yerdi. Allah, Allah nasip eylesin, gelsinler. İnşallah. Neneler her birine çetede pişirsin. Neter diyeyim, bu milli yemeklerden, elimizden gelenin nenesi pişirsin, hamısı balaları yesin. İnşallah. Allah, göze görünmez Allah, hemşe hoş günlere ayakların öz vatanlarını açsın. Nenen de konağı olsunlar, nene de onlara çete pişirsin. Geçeyi aç demlesin, ne bileyim, köhne adetle dolma pişirsin, ne isteği yürekler isteyerse nene hazır onu pişirmeye. Neneler de böyle şeyleri bilir de. Yaşlı adam sana. Yaşlı da vazifesini alır ayı. Geldim bir şeyleri kurban. Yaşlı da ancak böyle şeyleri bilir de kurban olurum sana. Böyle şeye nenen erinmir. Gedir, yığır, yuyur. Şey, çete pişirir nene. Pişirim, hamınız yiyin. Bu şeyle. Allah hoşunuz olsun. Ne kadar ki nene sardığı, ayağı yer tutulur, pişirecek. Ölende de Allah rahmet edesin. Öyle diyor lan. Oruçlan kadın alım. Kadın alım, ay Ruslan. Ağırlı bağlamışsın sen benim. Allah bütün bizi izleyen bakanların her birine oğul kız toy nasip eylesin, neve nasip eylesin, neneler de bak böyle kete pişirsin, hamısının. Neneler de kete pişirsin, geçenki her şeyden pişirsin, desin ay nebelerim, gelin bu da bizim elimizden gelen işte.
görmüşsün. Çeteli yete nene bunun. Hmm. Değil mi? Çetan yağı hardadır? Yağ dalmışam, pal dalmışam. Ne desen var ay Rustam balam. Yağa ne gelip? Hala denir dedi, yağ dalmışam. Onu ahırda yağlayan da çıkartacağım. Şimdi hala pişirip çetanı dene koyuyorum. Nenem dedim. Yağlayan da çıkartıp yağlayacak. Boş olur. Rustam sen çetanın sırrını hala bilmirsen de. Çetanın sırrını da nenem bilir. Sen de koyalım. Gel bir çetenin hesabını neneni bırak alıp gezdiresen. Görsün sana nenen çete pişirir. Hayır olsun. Allah olsun. Görmüyorsun. Hoş gelmişsin. Sağ ol. Sağ ol. Sağ ol. Bu kapının burasını Hüseyin Usta kesti. Ben de bütün izleyicilerimi salamlayacağım. Allah her birinden razı olsun. Allah kömekler olsun. Kim ki bize yardım edir ve diğer insanlara yardım edir. Allah kömek olsun. Allah evvelin versin. Allah canlarını sağ eylesin. İş gedir. Şükür Allah'a. Bəli. Allah'a min şükür. Surətdən də gedir. Hüseyin Usta bütün pəncərələrin atbozunu çıxardı, atbozları görmürsün. Bəli, bəli. Pəncərələrin atbozunu çıxardı. İnşallah səhər tezdən bura başlayacaq Allahın izni ilə. İşimiz sürətlə gedir. Allahın köməkliyi ilə də yaxşı olacaq inşallah. İnşallah. Allah yardım edən insanların canını sağ eləsin. Bizlər də belə vəziyyətdə buraxmazlar inşallah. Allah onlara pul yetsin, var dövlət yetsin. Bizi kimi imkansız insanlara kömək olsunlar. İnşallah. Var olursan sən də əziyyət çəkib gəlmişsən. Allah köməyin olsun. Mən də bütün buradan izləyicilərimizi salamlayıram. Allah hər birindən razı olsun. Amin inşallah. Sizlər olmasanız yenə deyirəm bizlər nə edərdik? Vallah sizlərin böyük ürəyi var. Hər birinizə Allahdan arzularım odur ki balalarınızın xoş günləri olsun. Allah sizlərdən razı olsun. Vallah imkansız ailəyik. Yəni gücümüz bunu mən ölənə qədər də 3 qardaş bir də atam. Yəni gərək 5-6 il, 10 il işləyirdik ki, bu evi tikəydik. Yəni ona da imkan yetməzdi. Sizlərdən çox razıyam. Allah sizlərdən razı olsun. Siz ki bizlərə kömək edirsiniz, bizlərə yardım edirsiniz imkansız insanlara. Allah sizdən razı olsun. Ümid edirəm heç bu evimizdə tamamlanar. Allahın izni ilə qutarar inşallah. Biraz sıxıntılarımız var, o da inşallah, inşallah. Aradan qalxın. İnşallah və üstünüzə sağlıq əzizəyəcə. Zaten biraz əyə ağrıdığı üçün bugün ikinci video onun üçün mən çəkirəm. Allah şəfa versin. İnşallah yaxşı olun. Vatana da Allah şəfa versin. Allah kömək olsun. Çox sağ ol. Gördüyünüz gibi əzizəyəcə sınavlarımız da 24 saat qaynamaqdadır. İnşallah sönmək. Əfələm etərsən. Sağ ol, sağ ol. Əfədəm, kedin dəvə şehrlərin hamı qəşək bəyənib və izləyicilərimiz. Varsa yenə gəlsin də yeni şehrlər. Mən də bütün izləyicilərə salamlayıram. Allah bütün yardım edənlərin balasını saxlasın. Mənim bildiyim hamısı da
Koşar kaza da etti, cemaatini aç götürecek. Ah nefrin de bu. Koy bir tane Şeyh Narif'ten bir üç kuplet deyim de. Uşaklık günlerim yolda yorulup onların elinden tutabilaydım. Tezeden südemer bir körpü olup güllü beşiğimde yatabilaydım. Ezel de hükmünü geri vereydi, gelin zöflerini anam höreydi. Bu dem kapımızdan atam gireydi, özümü üstüne atabilaydım. Kimin ki üstünden esmeyip boran, o nevsal bilir ne de keciran. Bereden geçen de bir ana ceyran, ofçunun başını katabilaydım. Bəsdi. Tamam bası gelsin de. Ne diyeyim de? Kocalık da çok yadımdan çıkıyor. Ben onsuz kadın danıştırsan yadım şey bilirim ama çok yadımdan çıkıyor. Gözümü açandan bir gün görmedim. Allah neler çekti mühnette gönlüm. Olmazın derdi gəm aklı üstüme. Dağlardan ağırdır çekide gönlüm. Bunlar ya azmış yani başına dönüm. İndi de kömürden qaradır günüm. Dünyanı yandırır her ayım önüm. Yandı küle döndü mühnette gönlüm. Besta. Bildiklerim yadımdan çıkır gelir. Yaş öz işini görür. Mən günə bir roman, bir hiç olmasa bir povest. Poem okumasam yatmazdım. İndi bu əlifba dəyişəndən hövsələm çatmır, oxuya bilmirəm. Özümə nervlənirəm. Xüsusən mən çox şeylər bilirəm, çox şeylər bilirəm. Bütün yazıçıların əsərlərini oxumuşam. Nə bilim? Yaşı üçün görür də. Hə. Gördüyünüz kimi əzəcəli, üstəmi də ikinci üstü var. Tarıqqallar ilə qollarım var elə. Akkozları da çıxardınız. Bəli, bəli. Hamısını baxmalı ilə çıxardınız. Büyükü işi bundan ibarət olsun da akkozları çıxartmaq. Bir dənə yuxarı çıxardınız, onu da mantarla çıxardacaq. İnşallah. Hamısını çıxardınız ki, bir dənə qalıq arxa tərəfi sıvağı, bir də qabağın üzlüyündə. Onunla da Allahın izniyle tutarır inşallah. İnşallah. Allah köməyiniz olsun. Kimlərsə kimə cənə deyirəm, yardım edir, Allah sanını sağlasın. Var olsun. Bugünkü gündə. Bugünkü gündə kim kimə ki, vallahi yardım edir, böyük ürəyi var. Allah sizlərdən razı olsun, Allah sizin canınızı sağ eləsin, Allah ölənlərinizə rəhmət eləsin. Sizlər ki, bizi dar vəziyyətdən, evsizlikdən qutardınız, Allah sizlərin köməyi olsun, balalarınızın qarşısına yazsın bu sabah işləri. Əziz, dəyərli izləyicilərimiz, həqiqətən bu böyük bir işdir, vallahi deyirəm. Yəni, keçən səfər mənə Elşən qardaşı söhbət elədim. Birdən gecə saat 1-də, 2-də oyanıram, çölə çıxıram, bu tərəflərə baxıram. Adam gözlərinə inanmır, vallah deyirəm, inanmır gözlərinə ki, bu ev yəni mənə tikilir. Elə biləm ki, yenə yəni, kiməsə yardım məqsəd ilə tikilir. Yəni, bu da yardımdır, elə biləm kiminsə evidir, tikilir, mən orada kömək eləyirəm, vallah deyirəm. Birdən fikirləşirəm ki, yəni, bu mənə tikilir, həqiqətən bu ev mənimdir. Elə biləm ki, məsələn də, ki, o natiqin evi, məsələn, Nuranə bazının evidir, orada gev kömək edirəm. Birdən oyandam ki, öz həyətimizdir. Bax, elə fikirlər. Yəni, sevincin həddi hududu yoxdur. Vallah deyirəm, Allah sizləri sevindirsin, balalarınızı sevindirsin. Bura kimi də tikilib də, Allah sizlərdən razı olsun, Allah köməyiniz olsun, Allah Elşən qardaşa da şəfa versin. Sizlərin böyük ürəyi var. Yəni, o qədər deyiləsi sözlər var, o qədər deyiləsi arzular var. O deyilməklə, saymaqla qutarmaz. Keçən səfərdə dedim, Familə bacının bir dənə Familə bacı, bir, evin bir tərəfi qoyun ağlı deyil, ağıl deyilir. Bir tərəfi qoyun ağlı idi, bir tərəfi ev idi. Qoyun ağlından sidik evə vururdu. O Familə bacı yoldaşının adı yadından çıxdı. Onlar, yəni elə bir belə deyək də, belə lor dilləndə deyirəm, quyunun dibində idi. Əl atdı bu xeyirxalq insanlar, başladı Ordubadlı dadaş qardaşımız olmaqla. Əl atdı Familə bacını, quyudan çıxartdı. Ondan sonra Familə bacıda başladı, inkişaf başladı. İrəliləyiş başladı. Yəni sizlərin o ən böyük savaddır. O, bəlkə də elə orada Familə bacının 3 dənə balasının Allah uzaq eləsin, dilim ağzını qurusun. Hansısa körpəsi orada xəstələnəldi. Sizlərin valla bu gördüyü işin əvvəli. Hər bir şey kömək eləyərdi. Kömək, bəli, bəli. Kömək Allah hər birinə yəni, razı olsun. Onu əl atdıq, dartdıq, çıxartdıq, başladı inkişaf eləməyə. Üçüncü gün Familə bacı zabor çəkib, darvaza qoyur.
və digər insanlar. Allah sizlərin, nə bilim, köməyiniz olsun, ruzunuza bərəkət versin. Var dövlətinizi başınızdan töksün, siz də kasıb insanlara, məni kimi kasıb insanlara, digər kimi kasıb insanlara siz kömək edirsiniz, yardım əlinizi uzadırsınız. Valla bunlara böyük ürək lazımdır, bunun böyük ürəyiniz var. Bir dəqiqəm elə bir vaxt ki, bir dəqiqəm gedək Rusdan çəkilişlə, mağazinə girim, 10 qəpik sipşik istəyim, yəni pulsuz heç kimi heç kimi verməz. Sizlər orada qarda, qiyamatda, dünən qurban qardaş şaxtanı çəkib atıb, Sərdar Tərəkəməmi statusa qoyub, Asif və digər insanlarda statuslara baxıram ki, qurban qardaş olan yerdə 45 dərəcə maroz var. Oradan, yəni o marozda, qiyamatda qazandığı pulları biz kasıb insanlarla bölürlər. Bundan gözəllik var. Allah sizlərdən razı olsun. Sizlərə mən yenə də sonsuz təşəkkürüm bildirəm. Ölənə qədər sizlərə dualarım sizinləndir. Üzr istəyirəm, böyüklərimizdən dönədən üzr istəyirəm. Mənim də 2 dənə körpə balam var. Onu da siz ağ günə çıxartdınız. Biri gələcəyin əskəridir, biri də olar, hansısa bir həkim olar, müəllim olar. Bunu ömür boyu da mən o övladlarıma deyərəm ki, yəni bax bu evi bizə xeyirxah insanlar tikib. Elşən qardaş bizi çəkib göstərib, xeyirxah insanlar da baxıb görür. Vəziyyətimiz pisdir, bizə belə ev tikiblər. Allah sizlərdən razı olsun, Amin. Sizlərə sonsuz təşəkkürüm bildirirəm. Dönə-dönə deyirəm, gözə görükməz Allah ən birinci həyatda can sağlığıdır. Sizlərə can sağlığı versin. Allah bütün xəstələrimizə şəfa versin, qazilərimizə şəfa versin, şəhidlərimizə rəhmət eləsin. Allah sizlərdən də razı olsun, qazancınız həmişə balalarınızın şad günlərinə qismət olsun. Amin. Allah sizləri bu həyatda heç bir zaman neyim necəyim eləməsin. Ümid edirəm ki, burdan belə də heç vaxtman mən darda qoymazlar. Evin üstündə həqiqətən bir içimdə bir sıxıntı var idi ki, Allah, bu Elşənin bu boyda problemlərin içində həqiqətən kimlər bilməsə də mən bilirəm. Maşın, borc, kredit, belə şeylərin içində deyədim 3500 manat məsələn də 4000 manat yükün altına girər, gəlməz. Elşən gəldi yuxarıda mənə deyəndə ki, belə bir vəziyyət var, mən şoka düşdüm. Yəni sizlərə, hamınıza təşəkkürüm bildirəm. Allah sizlərdən razı olsun. Allah balalarınızı saxlasın. Var olun. Mən də elə bilirəm ki, bax, elə bir bizim arxamızda bir murov dağı dayanır. Həmişə, hər bir yerdə sizlərlə qürur dura-dura, fəxr eləyə-eləyə deyirəm, bizim belə bir aləmiz var, xeyirxah insanlar var. Sizlərlə qürur duyuram. Vallah deyirəm, istər Elşən, istər mən. Yəni bir fəxrlə deyirəm ki, bizim belə bir xeyirxah insanlarımız var. Mənə digər ehtiyacı olan insanlara yardım edirlər. Yəni sizlərlə qürur duyuram. Sağ olun, var olun, gecəniz xeyrə qalsın. Bizi izlədiyiniz üçün sizlərə də sonsuz təşəkkürümü bildirirəm. Allah sizlərdən razı olsun. Amin. Allah sizlərə heç vaman peşman gün yaşatmasın. Amin. Həmişə uzaq olun. Əziz və dəyərli izləyicilərimiz, bu gün ikinci videomuzun çəkilişi sona çatdı. İnşallah sabah videolarımızda görüşənə qədər. İnşallah, inşallah. Özünüzə yaxşı baxın. Sağ olun.